находимся в музее ковра. Это государственный национальный музей ковра. И подготовил он для детей прекрасное мероприятие в преддверии Нового года. Это благотворительная ярмарка. Здесь танцы, песни, украшения, а также очень много угощений. Дело в том, что на самом деле весь музей ковра и коллектив очень сильно готовился к данному мероприятию. Это благотворительная ярмарка. И все деньги, которые будут собраны с этой ярмарки, будут обязательно перечислены во все приюты, чтобы помочь детям. И вообще, дети – наше будущее. Давайте все-таки поддержим их. Ходите на такие ярмарки и будьте счастливы. Bugün Azərbaycan Milli Xalça Muzeyində Xalça Diyarına Səyahət adlı festival baş verir. İki gün ərzində keçiriləcək. Bu festival Xalça Muzeyində 10 il fəaliyyət göstərən uşaq şöbəsinə həsr olunub. Deyim ki, biz bir il ərzində bu tədbirə hazırlıq işləri görmüşük və çalışdıq ki, bu 10 il ərzində bizim bütün proqramlarımızı burada təqdim edə və yeni layihələrimizi də təqdim edə. Demək istəyirəm ki, bu şöbədə illərlə Azərbaycan milli dəyərlərinə, milli incəsənətinə, bizim adət-ənənələrimizə uşaqlar üçün xüsusi proqramlar hazırlanır ki, onlar bunları bilsinlər, öyrənsinlər, sevsinlər. Və həqiqətən də bizim nəticələrimiz çox uğurludur. Uşaqlar bizə, çox sayda uşaqlar gəlir. Və hal-hazırda bu sərgi salonunda siz görürsünüz ki, onların əl işləri. Burada rəngkarlıq işləri də var. O cümlədən də xalçalar, onlar özləri xalça toxuyurlar, tikmə hazırlayırlar, bizim ənənəvi ornamentləri öyrənirlər və bu çox sevindirici xaldır. Və bu iki gün ərzində biz maraqlı proqramlar hazırlamışıq bizim uşaqlarımız üçün və bütün qonaqlarımız üçün. Bunların arasında quest proqramı çox maraqlı olacaq. Xüsusi olaraq Xalça Muzeyin əməkdaşları tərəfindən hazırladığı proqramdır. Karnaval olacaq, rəngarəng şoular, təqdimatlar və onu da deyim ki, biz yeni il ərəfəsində bu festivalı keçirdirik və gördüyünüz kimi muzeyə girən kimi sən yeni il bu havasını hiss edirsən və burada xüsusi yolkamız da var. Bütün bunlar bizim uşaq şöbəmizin əməkdaşları tərəfindən dizayn olunub və qurulub. Bu da çox gözəl bir haldır. Yəni, bizdə yaradıcı komandadır. Mən bütün əməkdaşlarımı təbrik edirəm. Xalça Muzeyinin komandası mükəmməldir və mən inanıram ki, biz daha da yeni, gözəl təqdimatlarla bizim Azərbaycan uşaqlarımızı və qonaqlarımızı sevindirəcək. Salam, mənim adım Rızazadə Rənadır. Mən burada öz bacım qızını təmsil eləməyə gəlmişəm, onun dəstək qrupundanım. Əlbəttə ki, çox gözəl bir layihədir. Uşaqların işlərini görsədiblər burada. Nə deyək, valla Taranə xanımı çox təşəkkürümüzü bildiririk. İnşallah bütün bizim bu gələcək rəssamlarımıza uğurlar. Bundan da gözəl, bundan da qəşəng, bundan da nüfuzlu yerlərdə öz işlərini görsətsinlər. Mən Cəfərova Rəvanə, Elbrus qızı. Muncuqlarla güllər hazırlayıram, qolbaqlar, seplər hazırlayıram. Milli Azərbaycan Xalça Muzeyində üçüncü dəfədə iştirak edirəm. Gülsəm Əlilər Rehabilitasiya İctimai Birliyinin sədri Gülnarə xanıma təşəkkür edirəm. Mən onun dəvəti ilə gəlmişəm bura. Çox sağ olun. Bu işlərlə mən 15 ildir məşğulam. Mən Gülnarə Səlimova, Gülsəm Əlilər Rehabilitasiya İctimai Birliyi sədriyəm. Bizim İctimai Birliyidə əl işləri kurslarımız olur. Yəni onlara bir sağlamlığı məhdud olan şəxslərə və onların ailə üzvlərinə əl işləri kurslarını öyrədirik. Sonunda yəni satışlar təşkil edirik. Artıq Milli Xalça Muzeyində bizim üçüncü sərgimizdir. Burada bizim sərgidə müxtəlif cür əl işləri var. Muncuqlarla var, tikmələri, quramalarla var və başqa bir müxtəlif bir əşyalarla əşyalarımız var.
maraq çoxdur. Hər dəfə olduğu kimi satış da çox gözəl gedir. Və bu kursdan gələn gəlirlərimizin hər birini biz sağlamlığı məhdud olan insanların özünə veririk. Меня зовут Ангелина. Я посетила выставку музея ковров. Мне очень понравилось. Это было оригинально. Все, атмосфера очень красивая и все чудесно. Салам, Бугар Элиев, Монтенегро-ның фәхри консулы. Монтенегро-ның мәдәниятен әкс еттерән брошюрлар, сувенирлар, әл эшләре. Эйни заманда шириният Монтенегро мәтбәхеннән шириниятлары бурда сатыша чыгартмышык. Сатыштан әлдә олынан гәлир, хейрия мәксәде илә Халча музейне тәкъдим олыначак. Меня зовут Михай Грубер, я являюсь дипломатом в сфере культуры и образования венгерского посольства. Нас сюда пригласил музей ковра на благотворительное мероприятие, поэтому мы здесь. Здесь вы видите венгерскую продукцию, мы принесли с собой прямо с Венгрии. Слева розы марципана, в середине шоколад штюрмер, а справа вы видите венгерские изделия, так называемые венгерские пряники, венгерский джинджербред, которые тоже в рождественский праздник дают люди друг другу. У нас рождественский праздник – это самое время благотворительных деятельностей, а также мы дарим семье, друзьям друг другу подарки. И надеюсь, что очень хорошо пройдет донация. Мы тоже за этим. И поддерживайте, пожалуйста, музей ковра, потому что он делает очень много для детей. بباكو المصرية بسعادة السفير عادل إبراهيم بحضور هذا الاحتفال لمساعدة الأطفال ذوي الاحتياجات الخاصة فعملنا بعض الأكلات المصرية لصالح هذه الأطفال يعني المرضى غادة محمود مصر سفرينين مدنيات مركزında انضباطي ارتشدي دير biz burada مصر سفري adına iştirak edirik سفر عادل جناب سفر عادل إبراهيم başçılığıyla ve bu yemekler Mısır'ın milli yemekleridir. Onlar burada təqdim eləməkdən məqsəd odur ki, ehtiyacı olan əlin uşaqlara yardım, yəni oradan yığılan pul vəsaiti onlara yardım fonuna gedir. Və burada o gördüyünüz yeməklər hamısı Misrin milli yeməklərdir, rəmzi olaraq.